Nə maraqlı olsun. Biz siz nədən başlayaq? Əziz dəyərli izləyicilərimiz. Verdan, bax, bir dənə koftalı. Uşa ikinci partiyadır. Hə, Türkəncə? Bir partiya gəldi, qutardı. Son üç ədəd qaldı. Verdadan çox elitli bir dənə koftadır. Və baqat, rubaşka, kofta stil. Bu bir də orijinal limi şoku var. Ölçü aralığı 42-dən 50-yə kimi sərgi malıdır. Tək, naturka. Stilini bir dənə köynəyir. Əzlərimiz giyinib dəyərli modellərimiz. Qiyməti 180 manat. Çox sonra. Babu çox bəyəndim mən Türkən. Hansı filialdır? İnşaatçılar filialı. Hal-hazırda canlı yayımız. İnşaatçılar filialındadır. Çeyim Şavda Sarayla üzvöz. Babu da çox. Natural. Bir dənə bluzdur. 90 manata ölçü aralığı 42-dən 50-yə kimi birbaşa elbi keçdik. Salam inşaatçılar, Nərgiz Butikin xanımlarına salam, asobda Türkən xanıma. Çox var olasınız, var olasınız, əzizlərimiz. Babu da tək köynəkdir, Verdadan yeni kolleksiyadır, sərgi malı, qol qafrirvını. Bak çox, bir söz nədir, yəni retkaya beşdə, babu elə bir dənə. Orijinalini haqqı hesabdır. Ölçü aralığı 42-dən. Astrid atıdır mikrofonları. Arzu xanım hansı koftan qiymətini bilmək istəyirsiniz? Türkiyə xvati. 42-dən 48-ə kimi, hətta 50-yə kimi. Qiyməti 180 super, qəşəng. Bəyərəm bu koftanı. Çox qəşəngdir. Versace yox. Bir axşamınız xeyir. Cüvalot, vidiş, maya... Cumanşı. Cumanşı logosuna. Ona arada cumanşı da deyirlər. Şöyle onları göstereyim. Vaxtımız olsa böyle göstereyim. Verdiniz öyle. Что будет показывать? Türkan, предложи мне, пожалуйста. Кофту, ааа, вот смотри. Salam Nuranə xanım, endirimli toy donlarını göstərin. Baş üstə, bir dənə yenilər qoymuş toy donları, daimi süvvə. Bax, buna baxın. Natural nə angor kışımir. Tiftiqlənməyən, çox elitli bir dənə. Hətta burasında belə qaşları var. Qubada açın, xayiş edirik filial. Həştar da Qubada. Qubada, gözəl Qubalılar gəlir də, gələndə bir axşamınız xeyir. Hükmə, paxlava. Nur şalvarlı dəst varsa göstərim, baş üstə xanım yavaş-yavaş göstəriləcək. Nurani xanım, Kemal xanım deyir ki, Allah şəfa versin. Çox sağ olun, var olasın. Türkan bugün gəlir. Axşamınız xeyir, müəllimədən samınıza salamlar, Süleymanova. Ooo, əzizimiz Süleymanova. Müəllimə var olasınız. Dədə, dədə, bax onu. Nədə, nə? 56-yə dədə. Baxın, Qanzi firması 50-dən 56-yə kimi. Cənnət diyarı Qubadan salamlar. Can, əleyki salam, gözəl Quba. Quba qırğındır da. 50-dən 56-yə kimi. Həh, qiyməti. Salam, mən hicaba aid uzun toy donlarım var. 75 manat, yan bağlayan, akuratlı bir dən. Bu başqa, bu muz. Babu da 75 manat. İnşallah, bu vaxtınız çatsın göstərək. Devuşki, niyat, liqayt, spajalısı. Babu da çox gəşək. Bunun da qiyməti 75 manata. Akuratlı, salibli bir dən bölbədən bu başqadır. Sağ tərəfdəki zərbi kofta neçədir, Jivanşı olan? Şirvandan Nuruşa. Çox qəşəng bir dənə kort çıxardım. İndi keçirik. Çox keyfiyyətli və zövqli geyimləriniz var. Yüksək xidmətə görə təşəkkür. Yüksək keyfiyyətə görə təşəkkür. Zövqli geyimlərə görə sizə təşəkkür edirlər. Nuranə xanım. Var olasınız. Təşəkkür. Çox sağ olun. Başda rəhbərliyi salamlayırıq. Bütün kolleksi, bütün... Personal bütün filiallar adından sərgiyə gedib müdiriyyətimiz sərgidədir. Bakı şəhərində ən son modellərin sərgisinə gediblər. Sabah bir dənə çəkiliş olacaq. Aytən xanım da İstanbuldadır. Biz də sizi salamlayırıq Sumqayıtdan. Baş üstə, baş üstə, əzizimiz. Bir dənə yeni kolleksiyalar gəlir, dəstər qalıb. Bak, kapriz firmasından. Göstəriləcək xanımlar. Nurani Nərgizin gözüdür. Çox var olasınız. Nuruşun kostümundan nə vaxt gəlir? Yoldadır, yoldadır əzizlərimiz.
112 manata bax bu piton. Baş üstə göstəriləcək. 50-dən 56-ya kimi. Canlarıma salamlar. Çox sağ olun Ramilə xanım. Biz də sizi salamlayırıq. 105 man. Bizim Ramilədir. Hə? Ramoş. Böyxan xalıya salam diləsə, amma səhər-səhər gələndə gör nə getirirsən bir üçün çayını. Nuruş 100 manatlıq qara boz palto qalıb, 46-48 ölçü qalıb. Bir üçün çoxdur. Bəli. Şalvarlı dəstlərimizi görmək istəyirlər. Bir dənə zəhmət olmasa, Nuranə xanım, çox xahiş eləyirəm. Xarşo. Və mən xəstə qaçırdı sizdə. Əlsizləyəmi izləyicilərimiz, TikTok izləyicilərimiz. Şalvarlı dəstlərimiz, xanımlar, istəyənlər, çox yaxın oturun, baxın. Belə modlu modelini kostyumlar sizə təqdim edirik. Bana, bilirsiniz də, angorka, naturalin angorka, kaşimirlə qatışıq. Yəni, bunlar biz çıxarmırız, dilərmir. Ölçər aldı 42-dən 50-yə kimi 215 manat. Belə stilli giyinə xanımlar tipi. Rəng çeşidləri ilə. Bu, jemçuk rəngi, mirvari rəngi. Bir, çıxarmayacaq. Bak, bu. Nə gedir bu? Bir. Karamel rəngi. Bir. Qəşən karamel bir. Bu da başqa bir dənə aləmdir. Tınkılı içəyədir. O bir üçlü kostyumlarımız. Sonra bak bu. Can, səbirli olun, yavaş-yavaş göstəriləcək. Axşamınız xeyir. Kəxan, onun qiymətini deyərsiz də bayaq kitablısın. Gözəl geyimlərdir. Çox sağ olun, gözəl gününüz olsun. Bak bu troika kostyum. Modellərimizin də əynində var. 200. Salam, sizdə mozaika yubqalı dəst var. Qiymətini deyərdiniz də, nə olar? 215 manat. Bax, bu kostyumun qiyməti 215 manat, xanımlar. Yola verdim. Can, sağlığına var olasın. Çox sağ olun, var olun, faiz əkdə. Bax, bu... Bunun məni var, xanıma. Bax, bu da çox. Qalaya çox paylaşıb. Bu da çox qəşəng makaronka vəsqa. Bax, bu cür nə? Qəşəng brüçlü kostyumdur. Ölçü aralığı 50-dən 56-ya kimi qiyməti endirimlə 125 manata. Var, xanımlar, var. Bir də bunun qara rəngi, hər iki rəngdə. Mint rəngi, bir də qara. Nuruşka, bir dənəsin. Çox var olasınız, var olasınız, əzizlərimiz. Sonra bax, mi это понравилось, Зайлина, купите ли на день рождения? Я сказала, что купить. А, платье купить? Куплю я его тебе. Я сейчас багла куражам. Бабу да супер. Bir dənə брючный костюмды, коктейльный, гельсюзе, böyle оригинальный. Это пиена, да? Да, от пиена, фирма пиена, 155 маната. Çok rahat. Hatta buralarında var. Kolan üstünde de bir dənə geçen bagatka, jemçuk. Ölçü aralığı var. Hə, mənimki budur da. Bakı, hələ kimi, salam. Sonra bax, bu da. Olacaq, gələcək xanımlar, gələcək. Nə gələcək? Bəynimizdəki kostyumuz olsun. Gələcək, sifariş eləmişik, sağ olsun müdiriyyət. Çox gözəl materialı var, bak, xanımlar. Çox yumuşaq, gözəl. Əsas odur ki, tiftikləməyin. Yəni, bak, belə materiallara, kostyum materiallara verilən pul itibat olunmur da. Baş üstə paltoları da Nuranə xanım göstərəcək. Bak, bu da çox. O kala, o bu smatrik var. Gündəlik platyalarımızı göstərəcək. Bak, bu da. Bir də qiymətlər qoymuşuq ki, həqiqətən. Yəni, hamı alıb giyinə bilsin, hamı bəhrələsin. 135 manata. Bak, belə. Neçiyədir? 135 manata. Ölçü aralıqları bak. Super bir dənə bu üçün xərçində. Harada yerləşirsiniz? İnşaatçılar metrosu. Asıqəmiş aldıq sarayla üzbəyüz. Kontakt konu sırası. Sonra bak, vazgeçilməz. Vilur. Bak, Dachvin firmasından. İnşallah, bak, keçəlik. Hə, Dachvin firmasından. 110 manat. Necə gözəl. 110 manat. Bunlar hamısı qorunu xrustal qaşlardır. Ni plasmas. Qəşən bir kapüşonlu, evdə rahat yemək olur, nə bilim. Kuda olunur, yəni dilə istirahət. Toy paltarları göstərim, baş üstə xanımlar göstəriləcək. Səbirli olun, zəhmət olmasa. Nuranə xanım tək təqdimat edir. Səbirli olun, yavaş-yavaş hamısını göstərir. Sonra gəl bura. Keçəcək, indi bir dənə vicerinlər qoymuşuq sizə. Da, şto nada da, nə olur? Bak, bu da mamını, vilu. Çox qəşəyində istəyirdim bu, çox gəzəl. Çox orijinalli kostyum. Həqiqətən, bak, bunu giyinən, deyir ki, şodayı tam mayo. Kostyum sos qırıvat, hər şeyi gizlədir.
175 manat var. Şalvarı primoy, narizin ki. Geçen bir dənə kostümdür. Geçen kostümdür. Bu yüzünün yanına. Super. Bak sonra. Bak bu da. Bu en da sevilenimizdi. Şu en sevilenimizdi bu bizim. Bak bu da geçen. O inan ki, inan ki Nuruş gecə yatanda da çağırsaz can deyər, var ol Nuruşumuz. Can, əzizimiz. Bölüyəm də yataqayda. Qurtqalar var, var. Makaronka dərsinin qiymətini deyərdi zəhmət olmasa. 135 manat. Bəs o biri, birinci 125. Zaçı maniyat istəyir tatınaz. Bax, əzizimiz videomu saxlayın. Neçədir bu, qiymətində zəhmət olmasa, TikTokda qalmır. 170 manat. 170 manata bu kostüm çok geçen o totuş motuş gelir süze. Bundan sonra fikirleştim şalvar giyeceğim. Ölçüleri değilir 42'den 48 şalvar ölçüye giyir. Kadar bütün şalvar ölçüleri mümkün. Çok güzeldi, çok. Solid mi bitti kostüm? Sade bir kostüm, çok maraklıdır. 215 man. Ben neyi göstereyim? Hatta Dalida firması. 5 yıl kadar. Yani sayfamıza daxil olup, aziz modellerimizin. Milano, kakoy modeli kubu imeyeci bir de svetlo есть. Если вы велю румейцы виду, то только в черной расцветке. Как размер, дигер сайфамиз. Я знаю, что хочу показать. Нергис Бутик, Смол Сайз. Bak, Alç'dan sergi malı həqiqətən də. Bak bu 5'dir. Axırıncı kaldı. Bunu çöreyledim. Son bir ədəd. Türkan, hoşum gəlir bu kostümler. Çok geçen kostümler. Çok krutoy kostümler. Salam olsun qabiliyyətli Nərgiz Butika. Bugün yenə sizdən alışveriş etdim. Bir gözəl şalvar və qolsuz kurtka aldım. Sağ olsun Aytaç xanım. Həmşəkkim mükəmməl və dəqiq. Bura geçin. Orada sizin de adınız keçdi, qabiliyyətli. Sizin... Çok sağ olun, teşekkür ederim. Əhmədov 0.58. Bu Aluç firmasına çok, həqiqətən de çok beğenirim. Hələ, bunlar yubuşunlardır. Çok güzeldi, qabaq hissəsinin işlenmesi. Hanımlar, çok güzeldi. 225 manat. Qol hissəsi belə 225 manat. Bu material başqa bir materialdadır. Çox rəngli kostümdür. 2 dənə materialın kombinidir. Vəska, makaronka vəska ilə bu da qəşəng. Bəli, həmin qiymət olacaq can. Şurada 215 manat material. Bir sən nə istəyirəm? Alışlardan gəl bir dənə yurtdalı kostüm. Bu da onu deyirsinizsə, illərin dostu Safura, illərin dostu. Var olasa sof, sofa bu günə patlatdım da konkret. Bir daha buna baxın da. Yok yok unutma. Salam neçiyə kimi işləyirsiniz? Salam 10'dan 9'un yarısına kimi bütün filiallarımız fəaliyyət göstərir. İndi Aluç firmasından sizə giyim təqdim edirəm. Yani Türk'ün məşhur brendlərindəndir. Bir nə qəşəng dəstdir, çox sağ olun. Bir dəfə maldı ki, sonra yaymırdı. Niyə rasprostranionla evi? Bax, yubqası çox interesli modelini. Bunu modellerimiz de giyiyor. Xəyli xanım, size cevap verildi. Bəli, eyni qiymət olacaq. Bak, bu da koftu çıxası. Şəhz pakajım. O Aluçu bayaq verdiniz. 230 manata. Bak, belə yubuçlu, çox belə qeyri adı bir xayiş olunur, kurtkaları çəkib atsın, yasamal filialıdır. 100 kam 2008. Zəhmət olmasa səhifəmizə daxil olun, orada hamısı paylaşılıb. İnanın, bir dənə kostüm, soğun rəsi sivədə kostüm. Yeni il tədbirinə geyim platya var, xanımlar var, hər bir çeşiddə geyimlərimiz var, qurban sizə. Razmerlər də 42-dən 48-ə kimi, 50-dən 56-ya kimi, hətta 60 ölçüyə kimi geyimlərimiz var. Əziz, gecün xeyrə qarşı. Xeyrə qarşı. Əziz, dəyəli izləyicilərimiz, hal-hazırda. Ziyafət geyimləri, inşallah, özüm üçün almışam, gəlinimizi də göndərəcəm, sabah gələcək. Özüm üçün almışam, gəlinimizi də göndərəcəm, sabah gələcək. İnşallah, Nərmin xan, buyursun, gəlsin. Bir düt düyündə, bir fərəqət düyündə.
Hal-hazırda canlı yayımız inşaatçılar filialına da əziz İnşallah xanım var. Videomu saxlayan baş üstə. Bu əlindəki dəst 225 manat. 42-dən 48-ə qədər ölçülər.